Dünya şöhrətli İngiltərəli prodüser Marcel Avram Bakıya geldi. Marcel Avramın Bakı səfərinin məqsədi dünya şöhrətli ulduzların ölkəmizdə konsert proqramlarının, eləcə də beynəlxalq layihələrin həyata keçirilməsini müzakirə etməkdir. Marcel Avram keçirdiyi mətbuat konferansında bildirdi ki, yaxın gələcəkdə dünya şöhrətli müğənni Beyoncé'un Bakıda konsertini təşkil edəcək. Bilirəm ki, Beyoncé'un konsertini Azərbaycanda gözləyənlər çoxdur. Yaxın müddət ərzində Beyoncé'un Türkiyədə konsertini təşkil edəcəyim. Dərhal sonra isə Bakıda konserti üçün hazırlıqlar başlayacaq. Qeyd eləyək ki, 40 illik fəaliyyəti ərzində Marcel Avram özünü beynəlxalq konsert biznesində dünyanın ən qabaqcıl insanı kimi təqdim etməyə müvəffəq olub. Onun birgə çalışdığı dünya məşhurları sırasında Michael Jackson, Pink Floyd, Madonna, Celine Dion, Elton John, Tina Turner və digərləri var. Sevinç İskəndərova, Zaur Musayev, Qaryağdı Həsənov, Azərtac.